Herkəsə salam, Güntəvə kanalıma xoş gəldiniz. Müğənni Afət Fərman qızı ayrıldığı keçmiş həyat yoldaşından aparıcı Tarix Əliyevin verilişində danışdı. Sözü gedən görüntüləri təqdim edirəm. Buyurun, izləyin. Kanalıma abunə olmağı, videomu like etməyi, kanalımıza dəstək olmağı unutmayın. Demərəm, şəxsi həyat məsələsi bitdi. Bu məsələ bitdi. Mən bu məsələni... Sən nə bürcüsən? Oğlaq. Atbayaq mənə başqa şey dedin, hindi başqa şey. Yox, biraz vaxt versin fikirləşim, bunu demək istəyirəm. Amma biləsən ki, qəlbində sənə qarşı görməsi var. Üstümə gəlirsə, bəri başdan yox deyirəm. Amma mənə biraz vaxt versin, mənə yazmasın, yığmasın, bir-iki ay vaxt versin də.